Çok sağ olun. Sağ olun. Biz ne kadar da her yere bir yerde geçsek, bir yerde bize burada davet ederler ki danışaq, ama ayrı ayrılıkta danışacak, bir yerde eyni anda danışmayacak. Çünkü fikirlerimiz tamamıyla farklıdır birbirinden. Çox vaxt hətta dalaşırıq, çünki fikirlərimiz həddindən artıq fərqlidir və daimi münaqişələr yaranır o mövzuda. Amma sən istəyirsən otur, mən danışım, çağırarım, burada otur. Arda oturur. Stol var orada. Çox adamlar danışdı artıq, çox müdrik sözlər deyildi. Çox uzun danışmaq istəmirəm, çünki sondur, hamı yatmaq istəyir, hamı evə getmək istəyir. Bizim özümüzün də işlərimiz var, nə qədər vaxtı gözləri uzandı deyə. Amma qısaca danışacaq uğur modelindən və s. Mən psixologam, qısaca öz biografiyamdan danışım sizə, sonra isə keçim mövzuya. Adım Ülkərdir, İsaivayam, Əhmədzadə olmuşam bu yaxınlarda. Amma iki familiyadan da yapışmışam, hələ ki buraxa bilmirəm. İsaev ve Əhmədzadə deyirəm hamıya, amma insanlar seçirlər, bəziləri Əhmədzadə deyir, bəziləri İsaeva deyirlər. 16 yaşında, 15 yaşında hətta psixolog olmaq istədiyimi qərar verdim. Evdə çox pis qarşıladılar, dedilər ki, psixolog nədir, hətta təsəvvür edin, 27 yaşındayım, o vaxt 12 il bundan əvvəl psixologiya heç inkişaf eləməmişdi. Azərbaycanda ümumiyyətlə psixologiya nədir çox bilmirdilər. Mən evdə deyəndə ki, psixolog yoxmaq istəyirəm, dedilər ki, atam-anam dedilər ki, başın xarab olub, başqa şey tapmadın, biraz pul qazanmaq lazımdır, get ekonomika oxu, məsələ, computer science oxu, international relations oxu, belə beynəlxalq münasibətlər və s. belə şeylər oxu ki, sonra universiteti bitirəndə yaxşı iş tapa biləsən özüvə və pul qazana biləsən. Dedim, yaxşı, yəni elə bir yaxşıdır ki, yox deyə bilməzsən. Qəbul oldum Xəzər Universitetinə, International Relations, Beynəlxalq Münasibətlər fakültetinə. Bir il oxudum orada, sonra gördülər ki, mən yəni, təslim olmuram, yenə də psixologiya gedirəm harasa da, haradasa da volunteering, yəni könüllü işlər görürəm və s. Dedilər, yaxşı, burada oxuma, o vaxt burada o qədər də yaxşı deyil idi psixologiya, gəl, göndərək sənə, get başqa bir yerdə oxu və getdim Amerikaya, Los Angeles'a. Santa Monica College'da oxudum, Community College'da. Sonra UCLA, University of California, Los Angeles'da oxudum. Ondan sonra son ilimi gəldim, Türkiyədə Boğaziçi'ndə oxudum. Bitirdim orada və magistraturanı isə kognitiv neuropsixologiyadan İngiltərənin York Universitetində bitirdim və qayıtdım bura. Və hamının nəzarəti altında böyüyən bir uşaq idim. Gələndə çox böyük çətinliklər çəkdim və bu təcrübədən sonra çox daha rahatdır yaşamaq hal-hazırdır. Biz Aydınla, yox, indi bir dəqiqə yaxşı, çağırarım. Biz Aydınla keçən il danış olmuşuq, hətta bizdən də xayiş edirlər ki, biraz belə bir ailə münasibətləri necə işə təsir edir və s. Mən çox kariyerist insan idim, mən ömrümdə düşünürdüm ki, heç vaxt ərə getməyəcəm. Sonra necə oldu, ərə getdim. Mənlik. Hələ də inanmıram. Biz tanış olanda mən çoxlu arzularım var idi. Bunu eləyəcəm, bunu eləyəcəm, ərə getsəm bu mümkün deyil. Təmin bu, Azərbaycanda necə olacaq bu? Yəni, qadın bilirsiniz ki, Azərbaycanda biraz stereotip var ki, ərə gedəndən sonra gələ otursun biraz daha çox evdə və s. Bizimki onda tutdu ki, birincisi təbii ki, sevgi. Yəni, hər bir ailənin təməlində sevgi olmalıdır. Sevgi olmasa, heç bir ailə qurula bilməz heç vaxt. İkincisi də ki, bizim ortaq cəhətlərimiz. Təbii ki, ortaq olmayan cəhətlərimiz daha çoxdur. Amma ortaq cəhətlərimiz həddindən artıq çoxdur və hər bir sağlam ailənin təməlində sevgidən başqa yaxşı, sağlam ortaq maraqlar durmalıdır və bizim ortaq işimiz elə bir birləşdirir. Çünki illər keçdikcə sevgi deyilən bu, ilkin bu sevgi, hansı ki birinci bir neçə il davam edir, mən biraz psixoloji cəhətdən danışıram, bu keçir təbii ki, hamımız bunu bilirik, biraz realist olmaq lazımdır.
İllərcə bu keçir, bu biraz dönür başqa bir şeylərə, hörmət artır, dostluq münasibətləri və s. və s. və s. biraz daha da bağlılıq əmələ gəlir. Amma əgər bir ailədə ondan, bunlardan hamısından əlavə ortaq iş varsa, yəni insanlar evə gəldiyində oturub bir yerdə işlərini müzakirə eləyə bilərlərsə və heç vaxt bir yerdə darıxmazlarsa, bu ailənin ömrü məncə daha uzun olar. Və ona görə aydın da demək istəyirəm ki, bizim bir yerdə qurduğumuz 13 şirkətindən danışsın biraz, mən ondan danışmayayım artıq, biraz sənə də qalsın. Çox sağ olun Kəm. Alqışlar. Mən biraz qısa danışacağım, sırf 13-dən. 13 nədir? 13 rəqəmi bir stereotip kimidir. Sovet vaxtından qalıb, hamı inanır ki, 13 rəqəmi biraz pisdir və s. Ayın 13-ü heç bir şey planlaşdırmırlar. Bizcə elə deyil. 13 uğurlu bir rəqəmdir sırf bizim üçün və hər bir insan üçün olmalıdır. Bir tərəfdən də bizə yaraşmır, biz müsəlman hamımız və 13 rəqəmi İslamda da yəni, gözəl bir rəqəmdir, yaxşı rəqəm sayılır. Ondan əlavə, 13 şirkəti haradasa 8 ay bundan qabaq yaranılıb və ürkərlə bir yerdə və bizdən əlavə bir nəfər də xanım işləyirdi, kiçik bir ofis açdıq. 7 ayın ərzində bir şirkət böyüdü bir şirkətlər qrupuna və hal-hazırda bizim 6 istiqamətimiz var, 6 dənə qurumdur. Onlardan ikisi lap cavandı, indi hal-hazırda Hilton Otelində keçirdiyi sərgidə iştirak edirlər, xaricdə təhsil və turizm 13. Mən başqa bir şeydən danışım sizə. Uğur formulası, yəni uğuru necə əldə etmək lazımdır? Çox asan bir şeydir. Bizdən qabaq dostlar danışdı, hörmətli insanlar çıxış elədi. Hərəsinin də sözlərində əsas şeylər vardı ki, hər dəqiqə, hər bir işdə heç nədən qorxmayın. Addımınızı qoyanda, hansısa bir addıma addım atanda onu düşünüb atın və doğrudan da elədir. Yəni, biraz riskli insan olmalıdır. Timboli biznesdə, yəni biznes aparanda insan risk edir. Bizdə isə elədir. Yəni, bizim bazar, Azərbaycanın bazarı, marketing bazarı, reklam bazarı, yəni, biznes bazarı bütün bazarlardan fərqlənir, biraz çətindir. Yəni, və praktik iş tamamilə başqadır. Yəni, teoriyanı oxuyursunuz, universitetlərdə çox şey verirlər sizə, materiallar da hər şey oxuyub bilirsiniz. Yəni, marketing nədir, PR nədir və s. Yəni, bunları hər şey, hər adam oxuya bilər. Amma onu praktik işlərdə, düzgün qaydada reallaşdırmaq biraz çətindir. Çünki bizim bazar doğrudan da biraz heç bir obri bazarlara oxşamayan bir bazardır və biraz çətinliyi var. Əsas nədir? Əsas bizdə müştəridir. Bizim biznesdə müştəri ən vacib bir şeydir. Müştəri ilə əlaqə qurmaq, yəni müştəri ilə biznes işlərdə əlaqə qurmaq və s. və onları sonradan cəlb eləyib saxlamaq biraz çətindir. Əsas odur. Və onun üçün hansısa bir şirkətlər maraqlı bir kreativ bir ideyalar fikirləşir hər dəfə. Əsas odur ki, siz hər bir müştəriyə individuallıq göstərəsiniz, individuallıqla yanaşasınız. 13-də 13 şirkəti sırf bundan başlayıb. Servis sahəsi çox çətindir. Amma servis sahəsində nə monopoli ola bilər, nə bir şey, dünyanın heç bir ölkəsində servis biznesində, xidmət biznesində heç bir monopoli ola bilməz. Çünki bu xidmətdir. Yəni, bu qardaş bir xidmət göstərə bilər, xanım da başqa cür xidmət göstərə bilər və mən müştəri kimi seçə bilərəm. Yəni, mən bu agentliyin yanına gedəcəm, yaxud da bu. Əsas odur və bizim fikrimizcə, stereotipləri aşmaq çox bir çətin bir şey deyil. Hər bir insanda stereotip ola bilər. Stereotip də nədir? Bu bizim kompleksimizdir. Heç bir insanda, biznesdə, şəxsi həyatda kompleks olmamalıdır. O kompleksləri aşıb, siz bütün stereotipləri aşa bilərsiniz. Və demək istəyirik ki, əsas gələcəkdə biznes quranda, yaxud da hansısa bir işləri quranda siz uğurunuzu vertikal yox, horizontal qurun. O daha da yaxşı şeydir. Nəyə görə? Çünki
Bir misal göstereyim size, burası mikrofonda gerek göstereyim. Bizə nə lazımdır? Biznesdə nə, əsas şey nədir? Stabillikdir. Stabil də nədir? Orta təbəqədir. Yəni ortanı seçəndə və bu dərəcədə. Hər şey dəyişəndə də siz ortada qalırsınız. O da sizə stabillik verir. Ürkərin adından, özümün adından, 13 şirkətlər qrupunun adından demək istəyirik ki, 2013-cü il, qarşıda gələn 2013-cü il bizim birimizdir, şirkətimizin ilidir. Və bizim üçün, biz yəni çox bir uğur gözləyirik bu ildən. Və istərdik ki, sizin kimi cavanlar, hamımız, hansısa bir maraq yetirəsiz, gələsiz, müraciət eləyəsiz, həmişə bizim qapılarımız açıqdır. Yəni 13 şirkəti cavanlara çox böyük dəstək eləyir və istərdik ki, sizin kimi burada yığışan bütün cavanlar, hansı ki vaxt sərf eləyib, gəlib bazar günü iştirak eləyib bu forumda, yəni bu çıxış, gəlsinlər bizə də, müraciət eləsinlər, biz həmişə hazırıq kömək eləməyə, dəstək olmağa və məsləhət verməyə. Hamınıza, hər birinizə çox sağ olun. Bugünə görə, sağ olun.